Dostlar, hoş gəlmişsiniz və həmişə azadlıqda. Təşəkkür edirəm. Çox sevinirəm ki, bu Novruz bayramında sevincimizə sevinç qatdınız. Çox əziyyət çəkmişsiniz, haqsız yerə, bütün Azərbaycan şahiddir. Hamı bilir ki, sizin həbs olunmanız qanunsuz olub. Orada çəkdiyiniz əzab əziyyət hamısı qanunsuz olub. Və sadəcə qanunsuz olmayıb. Millət üçün çalışmanın bədəli olub əslində. Bütün Azərbaycan xalqı şahid oldu ki, Qarabağ qazisi illərlə Qarabağ torpaqlarında savaşmış Babək bəy yalnız dostlarından birinin öz halal əmək haqqından müəyyən ianələri digər dostlarına çatdırdığına görə bu qədər ağır məşəqqətə məruz qaldı. Həyatının 5 ilini bu qəhrəman Qarabağ qazisindən zorla əlindən alıblar. 2 dəfə siyasi məhbus həyatı yaşayıb. Ağır işgəncələrə məruz qalıb. Azərbaycan xalqı bunu unudar, unutmaz. Və bunu eləyən vicdansızlar əlbəttə ki, bir gün cəzalarını alacaqlar. Yaxud bizim gənc dostumuz Orxan bəy, bizim ən gənc cəbhənin siyasi məhbusu, 22 yaşında həbs olunur. Nəyib Orxan bəy? Mən o zaman açıq hiss elədim ki, dostlara da demişəm, çıxışa baxdım, nəyə görəsə mən həmin il iştirak eləməmişdim Elmarın anım günündə. Və orada çıxışında əsl belə bir gənclik təpəri ilə, cəsarəti ilə Orxan bəy dedi ki, Elmarı öldürmüşsünüz, mehmanı tutmuşsunuz, biz varıq. Onunla da hökm verildi. Və bir müddətdən sonra adamı şərlədilər, həbs elədilər, təhsilini yarımçıq qoydular. Məhəmməd bəy, bizim Qarabağ qazisi Ramiz bəyin övladı, vətənpərvər. Qarabağ yürüşünə görə, bu millətin başını uca elədi o Qarabağ yürüşü. Əslində o 2-ci Qarabağ savaşı təkanı oradan aldı. O yürüşə görə bu qədər cəhbətçiləri həbs eləmək. Məhəmməd bəy yüksək təhsilli, əqidəli, bir cəhbətçi, Qarabağ qazisinin tərbiyəsini almış, Qarabağ üçün yürüşə çıxmış bir gənc vətənpərvər. Absurd bir ittihamla adamı aparıb həbs edirlər, 100-ə yaxın adamla bir yerdə, balaca bir otaqda saxlayırlar neçə gün, sonra deyirlər ki, sən COVID-i yayınsan. O COVID-i yayan elə 100 adamı bir böyük bir kamerada yığıb saxlayan adamlardır. Hamınızın işi absurddur, hər birinizin. Bugün rayonda olduğu üçün burada olmayan bizim dostumuz Cəhbənin Ali Məclisi Elçin İsmayıllı. Balaca padişahlarla apardığı mübarizəyə görə nə qədər əziyyət çəkdi, 4 il. Həbsxanada yatdı. Min şükür ki, aramızdasınız, ailələrinizin yanınızdasınız. Artıq keçmiş olsun deyək, bu səhifə qapanmış olsun. Amma çox təəssüf ki, hamı üçün bu olmadı. Bizim əqidə dostlarımızın xeyrisi yenə də həbsxanadadır. Salih bəy, Aqil bəy, Hacı Talih Bağırzadə, Paşa Umudov, Ərzamin Salayev, Niyaməddin Əhmədov və çoxlu sayda bizim yenə də həbsdə olan dindar qardaşlarımız, jurnalistlər, ictimai fəallar hələ bu əfv fərmanından sonra yenə də 108 nəfər siyasi məhbus qalıb ölkədə. Bu, utancıdan ölkə qutarmalıdır. Nə deməkdir bu? 21-ci əsrin 21-ci ili, İlham Əliyevin hakimiyyətinin 18-ci ili, hər il 100-ün üzərində siyasi məhbus. Bu, bizim ölkəmiz üçün, dövlət hakimiyyəti üçün ilk növbədə, hakimiyyət üçün ilk növbədə üz qarasıdır. Heç olmasa bu yıl qutarmaq lazım idi bu məsələni. Amma çox təəssüf ki, hələ də bizim bir çox əqidəli dostlarımız vətən millət təəssübi çəkdiklərinə görə, əqidələrinə sədaqətli olduqlarına görə, Azərbaycanda azadlıq ədalət mübarizəsindən vaz keçmədiklərinə görə, öz əqidələrini dinc yolla yaydıqlarına görə məhbəsdədirlər. Azərbaycan xalqı onların da günahsız olduğunu bilir. Onlar da azad olunana qədər bizim davamız davam edəcək. Xalq cəbhəsinin funksionerləri, fəalları yeni bir standart, yeni bir fenomen yaratdılar. Xüsusilə son 2 il çox ağır keçdi təşkilatımız üçün. Açığı, bütün əvvəlki illərdə də hər zaman biz təzyiq altında olmuşuq. Amma son 2 il həddindən artıq ağır oldu. Baxın, 2019-cu ildə 19 yanvar mitingindən sonra başlandı repressiyalar 100 nəfər
Xalq cəbhəsi funksioneri həbs olundu. 2020-ci ildə 80 nəfər. Bir düşünün, balaca bir ölkə, bir partiya, 2 il dalbadal 180 nəfər həbs olunur. Bugün Xalq Cəbhəsi Partiyasının rəyasət heyətinin üzvlərini 10 nəfəri keçmiş siyasi məhbuslardır. Biri Məmməd bəy iştirak edir görüşümüzdə, 3 qat siyasi məhbus. Digər dostlarımız 10 nəfər bir partiyanın rəyasət heyətinin üzvü keçmiş siyasi məhbus, bir nəfər də Aqil bəy hələ də həbsdədir. Nə deməkdir bu? Biz siyasətlə məşğuluq. Bizim bu ölkədə siyasəti qladiator döyüşü ilə səhv salanlar bugünə salıblar. Amma öz qazdıqları quyuya düşdülər. Bilirsiniz necə? Üzərimizə ki, bu cür möhkəm gəldilər. Həmin o cəhbəçi əqidəsi, cəhbəçi fenomeni çıxdı ortalığa ki, bugün partiyalımızın sıralarında yüzlərlə həmin bu mübarizədə daşlaşmış, əqidəsi daha da möhkəmlənmiş, həyatın hər cür çətinliyini görmüş, o cümlədən həbsxana görmüş, tutulmaq görmüş, amma əqidəsini satmamış, bir addım mübarizəsindən geri çəkilməmiş, partiyamızın rəhbər funksionerləri formalaşıb, yüzlərlə. Bu bir sərvətdir əslində. Və Xalq Cəbhəsində belə bir mətin komandanın formalaşması Azərbaycan hakimiyyətinin ölkədə alternativsiz, real müxalifətsiz, tam bir ailə hakimiyyəti qurmaq arzularını artıq puç edib. Artıq hamı bilir ki, bu ölkədə siyasi müxalifəti məhv eləmək mümkün deyil. Baxın. 2 il dalbadal 180 həbs bu ölkədə real müxalifəti sıradan çıxarda bilməyib. Dünya isə dəyişir, müsbətə doğru dəyişir. Və Azərbaycan cəmiyyətinə bu örnək verilir. Artıq ona görə də həbslər də əvvəlki qədər insanları qorxutmur. Mən xatırlayıram ki, əvvəllər həbslər daha çox adamı qorxudurdu. Amma cəhbəslərin bu dirənişi artıq xeyli adamın da qorxusunu çıxardı. Cəmiyyətin başqa təbəqələrindən də çoxlu sayda adamlar cəsarətlə öz mübarizələrini aparırlar və başa düşürlər ki, ölkəmizi azad görməkdən ötürü, həmin o ədaləti bu ölkədə bərqərar eləməkdən ötürü, biz bu mübarizədə qətiyyətli olmalıyıq və müəyyən məhrumiyyətlər də yaşamalıyıq. Neyniyək? Bizim vəxtimizə düşüb, ona görə ki, biz yalnız özümüzü düşünməmişik. Yalnız özümüzü düşünsəydik, siz cavanlar özünüzü düşünsəydiniz, yalnız öz təhsiliniz haqqında düşünsəydiniz, yaxşı həyat keçirmək haqqında düşünsəydiniz, əlbəttə ki, başınıza bunlar gəlməzdi. Amma mən inanmıram ki, o halda siz özünüzü belə tam mənasında xoşbəxt hesab edərdiniz. Bizim hamımızı bir araya gətirən, bax, həmin o amal əqidədir ki, başqaları bədbəxt ikən, başqaları problemin içində ikən, başqalarının hüquqları əlindən alınarkən, özünü reallaşdıra bilməyərkən, ac olarkən, hüquqsuz olarkən, biz özümüzü xoşbəxt hesab edə bilmirik. Bax, bizim yəqin hamımızı bir araya gətirən həmin vaxt ortaq amaldır. Biz heç kimin bizə nəyisə diktə eləməsini qəbul eləmirik. Biz azadlığımızdan vaz keçmək istəmirik. Biz nə özümüz kimisə itaətdə saxlamaq istəmirik, amma kiməsə də itaət eləmək istəmirik. Və biz cəmiyyətdə əksəriyyətik. Narahat olmayın. Bu günlər vacib deyil ki, hamı Xalq Cəbhəsinin üzvü olsun, Milli Şurada təmsil olunsun, hansısa başqa müxalifət partiyasında təmsil olunsun. Sizi tam əmin edirəm ki, xeyli müddətli təcrid olunmuşdur. Təşkilatımız ayaqdadır, millətimizin dəstəyi yenə də təşkilatımızlandır və Xalq Cəbhəsinin, Milli Şuranın üzvü olmayan 10 minlərlə bu ölkənin vətəndaşı bizim mübarizəmizi təqdir edir. Sizinlə həmrəy olublar. Bax, sizin oradan gələn hər bir mesajınıza minlərlə, 10 minlərlə insan reaksiya verib. Sizin probleminiz olanda üzülüb, şad xəbəriniz olanda sevinib. Biz faktiki millətin böyük çoxluğu ilə iç-içəyik. Necə biz onları hiss edirik, onların hər bir dərdi bizim dərdimizdir. Eləcə də onlar da bizi hiss edirlər. Bizim yaşadığımız sıxıntılar da onlar onun fərqindədirlər. Onlar vaz keçmirlər. Dostlar, bu günlər bizim sevincimizə sevinç qatdınız. Çox şükürlər olsun ki, Novruz ovqatımız biraz da artdı. Fürsətdən istifadə edib xalqımızın Novruz bayramını da təbrik eləmək istəyirəm. Bu il əlbəttə ki, özəl bir ildir. Minlərlə şəhidimizin canı, qanı bahasına, 10 mindən artıq qazimizin fədakarlığı sayəsində işğal altında olan torpaqlarımızın əhəmiyyətli bir hissəsi, 70%-ə qədəri işğaldan azad edilib. İndi bugün hələ minalanmış ərazidir, hamımız ora gedə bilməsək də,
Amma o torpaqlarda artıq Azərbaycan bayraqları dalğalanır. Bu bizi sevindirir. Bir daha bu bayram günündə şəhidlərimizin ruhunu hörmətlə anırıq. Allah bizə hər zaman o ali cənablığı, o ədaləti millət olaraq bəxş eləsin ki, biz heç vaxt şəhidlərimizin haqqını unutmayaq. Qazilərimizə, veteranlarımıza hər zaman minnətdar olaq. Onları nə şad, nə də qəmli günlərimizdə unutmayaq. Bayram günündə də ilk növbədə təbriklər, minnətdarlıqlar, xatırlamalar həmin şəxslər və həmin ailələr üçündür. Mən bilirəm ki, baxmayaraq ki, torpaqlarımızın əhəmiyyətli hissəsi azad olub, bayram axşamı onlarla siyasi məhbus azadlığına qovuşub, amma yenə də ölkəmizdə xeyli sayda insan bayram ovqatında deyil. Azadlıqların məhdudlaşdırılması, ədalətin ayaqlanması və yoxsulluq insanlara arzuladıqları şəkildə ürək dolusu, sevinclə, məmnunluqla bayram yaşamağa imkan verilir. Bilirik, fərqindəyik ki, günü bu gündə, bu bayram günündə də bayram süfrəsi aça bilməyən yüz minlərlə ailələr var. Bilirik, fərqindəyik. Amma bütün bunlara rəğmən istəyirəm ki, bu bayram günündə biz ovqatımız bizim xoş olsun. Biz dəyişimə, yenilənməyə inanaq. Ölkəmizin gələcəyi ilə bağlı ümidli olaq. Əmin olaq ki, necə ki təbiətdə hər şey yenidən başlayıb təmizlənir, harmoniya yaranır, eləcə də bizim həyatımızda da yenidən başlamaq, təmizlənmək, inkişaf etmək, ölkəmizdə firavanlığı, ədaləti, azadlığı bərqərar eləmək şanslarımız var və böyükdür. Özümüzə inanaq, millətimizə inanaq, bir gündə ümidimizi itirməyək ki, biz mütləq ölkəmizdə elə bir şərait yaradacaq ki, insanlarımız bayram günlərində ürəklə sevinsinlər, xalqımız daha firavan yaşasın, daha ədalətli cəmiyyətdə yaşasın, azadlıqlar boğulmasın, hər kəs bayramlarda sevinsin, cəmiyyətdə gerçək Novruz adına yaraşan bir həmrəylik olsun. Bir daha hər birinizi bayram münasibəti ilə təbrik edirəm. Bugün hələ də gözü yolda qalmış siyasi məhbus ailələrini ayrıca təbrik edirəm. Bəli, sizin üçün çətindir, amma sizə kiçik bir təsəlli vermək istəyirəm. Millətimiz fərqindədir ki, sizin əzizləriniz bu milləti azadlığı, ədalətə qovuşdurmaqdan ötürü bu məhrumiyyəti yaşayır. Əziz həmvətənlər, bayramınız mübarək olsun. Hər birinizə can sağlığı, xoşbəxtlik, firavanlıq arzulayıram. Arzulayıram ki, hər gələn bayramımız əvvəlki bayramlardan daha yaxşı olsun. Sağ olun. Sizin sözünüz. Əli bəy, biz də sizin təbrikinizə qoşuluruq. Bir qisim siyasi məhbuslar azad oldu. Belə deyək, bir üzü sevinsə də bir qisim dostlar hələ də içəridədirlər. Onlara görə açığı tam sevinə bilmədik. Amma əminim ki, inşallah ki, onlar da tezliklə ailələrinə qovuşacaqlar. Bu gün uzaqda deyil. Onlar xalqımız üçün fədakarlıq edirlər. Ədaləti haqqı bərqərar etmək üçün mübarizədə zalımın hədəfinə tuş gəliblər. İnşallah ki, ədalət gəlib gec-tez yerini tapacaq. Ədalət nə qədər topal olsa da, sürünə də sürünə olsa bir gün öz ünvanına, mənzil başına gəlib çatacaq. Biz də sizin təbriklərinizə qoşuluruq. Birinci olaraq bütün şəhid ailələrini, qaziləri, onların ailələrini, onlarla bərabər müharibədə döyüşən bütün döyüşçüləri, bugün həbsdə olan məhkumların, siyasi məhkumların, qanunsuz olaraq həbs olunan, bütövlükdə həbs olunan məhkumların özlərini, valideynlərini, hamısını təbrik edirik. Bütövlükdə Azərbaycan xalqını bayram münasibəti ilə təbrik edirik. Bir an ümidimiz haqqın, ədalətin bərqərar olmasına qətiyyən zərrə qədər itirilməyib, qurulmayıb. Bu ümid bizdə var.
Hər dəfə həbs olunanda, hər dəfə mərhumiyyət yaşayanda hesab edirəm ki, mən şəxsən öz şəxsimdə deyirəm ki, hesab edirəm ki, yeniliyə, irəliyə doğru daha bir addım atılır. Bizim apardığımız ədalət uğrunda mübarizə zalimi hər dəfə biraz da qəzəbləndirir ki, biz onun hədəfinə gəlir. Deməli, biz onun hədəfinə gəlirsə, biz onu silkələyə bilirik, biz ona təsir eləyə bilirik, biz onu narahat eləyə bilirik. Onun üçün ümid edirəm ki, bizim bu haqq uğrundakı ideyalarımız, amallarımız yaxın zamanlarda Allahın köməkliyinə, xalqımızın bütövlüyü nəticəsində bərpa olunacaq, bərqərar olunacaq. O azadlığı, o gözəlliyi, o demokratiyanı, müstəqilliyi gətirdiyimiz kimi, o demokratiyanı da gətirib ölkəmizdə firavan bir həyat quracaq. Biz də millət olaraq layiqi, o inkişaf eləmiş mütərəqqi dünyanın, deyək, o xalqlarının sırasında durmağa. İnşallah mən də sizin təbrikinizə qoşuluram. Bütövlükdə Azərbaycan xalqını təbrik edirəm. Və şəxsən sizin özünüzü, ailənizlə bir yerdə təbrik edirəm. Biz şəxsən, belə deyək, sizin cəsarətinizdən güc alıb bu mübarizədə davam edirik. Siz olmasanız bəlkə də biz də bu qədər cəsarətdən əminim. Bunu bir tərif kimi qəbul edirəm, amma reallıqda həqiqət budur. Sizi və sizin ailənin timsalında bütün siyasi məhbusların, bütün məhbusların və Azərbaycan xalqının qarşıdan gələn Novruz bayramını təbrik edirəm. Sağ olun. Sözüm var Məhəmməd bəy. Bəy, xalqımıza onu təbii şəhərizə qoşuluram. Allahdan şəhidlərinizə rəhmət, Qarabağ qazilərimizə şəfa diləyirəm. Bizim həbsdə olan siyasi məhbus dostlarımız var. Aqil, Paşa bəy, Ərzamin bəy və Talib Ağırzadəvi, Abbas və Cabbarlı və digər siyasi məhbusların tezcə azadlığa çıxmasını diləyirəm. Sizin də bayramınızı təbrik edirəm. Ölkədə ədalətli cəmiyyət bərqərar olana qədər mübarizəmiz davam edir. Həmişə bir yerdə mübarizəmiz davam edir. Sağ olun bəy. Siz başda olmaqla sizin ailəmizə bayramınızı təbrik edirəm. Bu günlərin bizim azadlıqda olmağımıza görə sizlər, cəbhə ailəsi, Azərbaycan xalqının qətiyyətli iradəsi nəticəsində bu günlərin qismən də olsa azadlıqdayıq. Dünənə qədər mən tutulmamışdan əvvəlcəm 22 yaşım var idi. Bu gün artıq 26 yaşım var. Bu müddətdə hər zaman sizin dəstəyinizi hiss etdim. Və bizlərin bu günlərim alınacaq o tikanlı məhdillər arasından, kiçik Azərbaycana, böyük Azərbaycana qədəm basmağımız yeni müminlərlə Babək Həsənov kimi, İgid Qəhrəman qardaşlarımızı, Məhəmməd İmanlı kimi, Orxan Baxçılı kimi gənclərin meydana qədəm qoymaları baş verdi və onların da qədəmləri mübarək olsun. O qədəmlər Azərbaycan xalqının ümumi lideri olan, əsr geysə ümumi lideri olan Məhəmməd Əmin Əsrzadə başda olmaqla, ümumli lider Əbülfəz Elçi bəyin ruhları şad olacağı günə qədər mübarizəmiz davam edəcək. Bu vətənin, bu xalqın milli sərvəti onun nefti deyil. Onun gerçək Məhəmməd Əmin Əsrzadəsi Elçi bəyi, bugünkü şəhidləri və təbii ki, bugündən həbsdə hələ də qalan, çox təəssüf ki, hələ də həbsdə qalan siyasi məhbuslarıdır. Bu xalqın sərvəti onların siyasi məhbuslarıdır. O siyasi məhbuslara hər birimiz bir daha sahib durmalıyıq. Onları da oradan əllərindən tutub azad etməliyik və vətənimizi azad etməliyik. Buna da inşallah siz başda olmaqla nail olacaq və həmin günlər inşallah daha böyük bayramları qeyd etmək bizlərə nəsib olacaq. Bu günlərin təbii ki, Novruz bayramıdır. Sadəcə olaraq bu Rəsulzadənin əgər ruhu şad deyilsə, Məhəmmədimin Rəsulzadənin ruhu narahatsa, bu günlər bu bayram da bayram deyil. Çünki onun ideologiyası davam elətdirən sizlərin narahatçılığı, Aqil Əli Məhərrəmlinin bu günlərin hələ də iki az yaşlı körpə övrləri gözə yaşlı qalıbsa bu bayramda, bizlər burada deməli iki qat mübarizəmizi davam elətdirməliyik ki, o göz yaşları temiz göz yaşlarına çevrilə bilsin. Bir daha sizlərə təşəkkür edirəm. Siz başlamaqla bir daha ailəni təbrik edirəm. Çox sağ olun dostlar. Demək ki, mən sonda demək istəyirəm ki, sizin üçün maşallah bu qədər cəsarətlisiniz, təpərlisiniz, əzimlisiniz ki, siz elədiyiniz igidliyin fərqində deyilsiniz. Həm də təvəzzükarsınız. Ona görə siz elə bilirsiniz ki, elə belə də olmalıdır. Amma siz də çox ağır imtihandan keçmişsiniz. Bu imtihandan uzaq çıxmışsınız. Ona görə var olun. Azərbaycan cəmiyyətinə ümid vermişsiniz. Bax, bu qürurunuzla, bu şəkildə illərinizi sizdən alandan sonra
yenə də həmin qürurla, yenə həmin mübarizə əzmi ilə yola davam demək hər adamın da işi deyil. Siz bu standartları yaratmaqla yüz minlərlə insanı dirsəldirsiniz, onlarda özgüvən yaradırsınız. Ona görə mən demokratiya uğrunda mübarizə aparıb, həddindən artıq yüksək əzm nümayiş etdirən, iradə nümayiş etdirən, ardıcıllıq, səbatlıq nümayiş etdirən bizim əqidə dostlarımızı da bu millətin sərvəti hesab edirəm. Necə ki, bizim igidlərimiz canı, qanı bahasına özlərini qurban verərək torpaqlarımızı azad elədilər. İndi bizim başqa cür igidlərimiz də başqa bir cəbhədə demokratiya uğrunda, ədalət və azadlıq uğrunda canlarından keçənləri də var. Biz onları bu günləri xatırlayırıq rəhmətlə. Bu gün bayram gündür, bir-bir sadalamıram. Amma xatırlayırıq, heç vaxt unutmayacaq. Amma azadlığından keçən yüzlərlə. Bu da böyük fədakarlıqdır. Və bu da millətin yolunu açmalıdır. Və sağ olun, siz onların təmsilçilərisiniz. Siz o yolu davam edirsiniz. Qürur və şərəflə davam edirsiniz. Xalqımız minnətdardır sizə. Xalqımız həddindən artıq sizi təqdir edir. Hamı fərqindədir ki, sizin elədiyiniz, özü də ki, indi elə deyək də, Babək bəy ikinci dəfədir bu sınağa keçib, ondan əvvəl də Qarabağda o imtihandan çıxmış adamdır. Açığı Babək bəy üçün gözlənilməz deyil. O qədər yüksək qaldırıb ki, o səviyyəni, onun üçün gözlənilməz deyil. Biz elə belə də sayırıq ki, Babək bəy belə olmalıdır. Amma siz gənc, təzəcə təhsildən ali təhsili Məhəmməd bəy yenicə qutarmışdı, Orxan bəyin ali təhsildə yarımçıq qaldı. Bu tür gənc adamların belə bir dəyanət nümayiş etdirməsi, bu da bir fenomendir. Ona görə mən, yəqin ki, başqaları da istəyər sizə minnətdarlıq bildirsin, sizi təqdir eləsin. Mən onların hamısının əvəzindən, onların bu imkanı yoxdur, onların hamısının əvəzindən demək istəyirəm ki, var olun, yaxşı ki, belə cəsursuz, yaxşı ki, belə əqidəlisiz, səbatlısız və sizin kimi insanların bu ölkədə olmağı, həm də çox olmağı, bir zəmanətdir ki, xalqımız haqq elədiyi yerlərə gəlib çıxacaq. Mütləq gəlib çıxacaq, mütləq o günlər bu xalqa qismət olacaq. Sağ olun. Sağ olun.